axşamınız xeyir olsun. Gülüş qadınların parolüdür. Tez-tez gülün, yaxşı əhvalınızı insanlarla bölüşün. Və özünüzə bir stəkan çay süzüb, yerinizi rahat edib bizi izləyin. Mənim də yerim rahatdır, çünki milli abuhavada dizayn olunmuş insanlara xoş aura bəxş edən Kötanlı restoranının qonağıyam. Böyük və qocaman şərqin zövqlü dizaynı. Tadlı, maraqlı mətbəxi. Və ecazkar musiqisi ilə Kötanlı sehirli bir sənət əsəridir. Burada Azərbaycanın hər güşəsindən olan təkrarsız ləzzətlərlə qonaqlıqlar, ailəvi və işgüzar görüşlər ziyafətə çevriləcək. Kötanlı süfrədə incə sənət. Belə bir deyim tez-tez səslənir. Çox gözəl deyil, amma cazibədardır. Və yaxud da əksinə, çox gözəl siması var, amma cazibədar deyil. Burada əsas faktor baxımlı olmaqdır. Hər bir qadının özünə məxsus gözəlliyi var. Onu ortaya çıxarıb cazibədar və baxımlı olmaqsa sizin özəlinizdədir, əziz xanımlar. Bugünkü mövzumuz da elə baxımlı olmaq haqqındadır. Biz kişilər bu vaxtacan bilməmişik ki, gülüş qadınların parolüdür. Bu xəstəlik qadınların bəlasına çevrilir. Xanımlar məhz buna görə utanırlar. Toya hazırlaşanlar, vizajisti düzgün seçin. Bu cür makyaj gəlinlərə yaraşmır. Stilist ot püskürdü. İndi bəzi saçlar özlərinə kolorist deyilir. Formaya düşmək istəyərkən sağlamlığınıza zərər vura bilərsiniz. Bu tamamilə doğru deyil. Deyirəm ki, xanımların işi də lap çətindir. Biz xanımlar hər gün mətbəxdəyik. Rəvan Qarayevin şəxsi həyatı haqqında gizli saxladığı etirafları. Məncə, günahkar özünə. Qadın gülərsə. Toya hazırlaşan gənc xanımlar, sizi nəzərə alaraq xoş gününüzdə hamından fərqlənməyiniz üçün yollandıq şəhərin xüsusi statusa malik olan Orxideya Gözəllik və Sağlamlıq Mərkəzinə. Bir-birindən gözəl əl işləri ilə seçilən vizajist Afaq xanım sizi maraqlandıran mövzuda danışacaq. Afaq Ələkbərova özünə məxsus əl işləri və dünyada tanınmış brend məhsulların köməyi ilə xanımların zövqünü hər zaman oxşamağı bacarır. Məşhur xarici vizajistlərin təşkil etdiyi dərslər, masterklasslar, seminarlar sayəsində biliyini daha da artıran, diplom və sertifikatlarla təltif olunan Afaq xanım sizin də özəl gününüzü unudulmaza çevirəcək. Toy və ziyafət gecəsində daima diqqət mərkəzində olmağınızın səbəbkarı olacaqdır. Afaq xanımın həmçinin mütəmadi olaraq Bakıda, Oman, Çeçenistan, İran, Özbəkistan kimi bir çox xarici ölkələrdə, böyük arenalarda, məşhur məkanlarda verdiyi masterklasslar, seminarlarda bir çox dinləyicisini özünə cəlb edə bilir. Birinci növbədə bilirsiniz ki, toy hər bir qızın, gəlinlik hər bir qızın uşaqlıq arzusudur. Xəyallarındakı obrazı həmin görünmək, həmin gün gəlinlər çalışırlar ki, xəyallarındakı obrazda görsənsinlər. Və bunun üçün ilk növbədə onlar düzgün obraz seçməlidirlər özlərinə və təbii ki, öz stilist və vizajistləri ilə məsləhətləşməlidirlər. Birinci növbədə bu lazımdır. İkinci növbədə həm usta, həm gəlin özü yaşını, xarici görünüşünü, üzündəki qüsurları, həm də üzündəki gözəl cizgilərində nəzərə almalıdırlar. Bəzən təəssüflər olsun ki, ustalarımızın çoxu gənc qızlarımızı həddən artıq yaşlı göstərirlər. Buna necə nail olurlar? Həddən artıq ağır makyajlar edirlər. Bəzən də olur ki, çox gözəl bir qızı toy günü çirkinləşdirirlər və yaxud çox sadə göstərirlər. Mənim fikrimcə, bir xanım, əgər gəlindirsəm, toy günü həddən artıq çox sadə bir obraz seçməməlidir. Çünki bilirsiniz, bizdə toylar başlayır saat 6-da, axşam ən çox 7-də və gəlinlər biraz daha tez bəzənirlər. Hər şeyi çatdırmaqdan ötəri. Bu zaman makyaj da get-gedə azalmağa başlayır. Gəlinlər daha çox ustalarına qulaq asmalıdırlar. Təbii ki, mən qarışıq bütün ustalar gəlinlərə məsləhət verir ki, makyaj zaman keçdikcə azalır. Bunu nəzərə alın. Bunun üçün çox sadə bir makyaj məsləhət görmürəm. Amma eyni zamanda gəlinlik yaşı maksimum
bəllidir də neçə yaşa qədər olur, çoxsu az yaşlı xanımlar olur. Və həddən artıq özlərini yaşda göstərirlər makyajla. Çox məsləhət də görmürəm ki, ağır makyajlar etsinlər. Gənlər ən çox mənə o sualı verirlər. Gözəl görsənə biləcəm, məni hamı bəyənə biləcək. Gənləri ən çox narahat edən sual, bir şey heç vaxt gənlərdə xoşuma gəlməyən bir suallardan biri odur ki, gənlər öz istəklərini qoyurlar kənara, evdəkilər məni necə qarşılayacaq və yaxud bəy məni bəyənə biləcəkmi bugün? İlk öncə onlara istədiyim, demək istədiyim odur ki, özləri rahat olsunlar. İstədikləri obrazı ustaya düzgün çatdıra bilsinlər. Ondan sonra evdəkiləri düşünürlər. Onların fikirləri rahat olduqca işlər də daha yaxşı gedir, daha gözəl görsənə bilirlər. Ustana əsas çaşdırmırlar. Ümumiyyətlə, biz ustaların biraz bu barədə təcrübəsi olmalıdır. Gəlin toy günü çox həyəcanlı olur. Onun ömründə bir çoxlarının demək olar ki, Azərbaycan xanımlarının bir 80%-nin həyatında toy ilk də bir dəfə olur. Və gəlin bu günə çox böyük bir önəmlə yanaşır. Biz həmin gün gəlinlərin kaprizlərinə, streslərinə dözməyə bacarmalıyıq. Bəzən onlar kaprizdən hətta həyəcanlanırlar, ağlaya da bilirlər. Onların kaprizlərinin nazlarını çəkmək biz ustaların borcudur. Bəzən gəlinlər bir makyaj növünü istəyirlər, deyəndə ki, onları bu sizə yaraşmayacaq. Gəlinlər həmin makyaj növünü də təqil edirlər. Yaxşı olar ki, ustalarla məsləhətləşməyi bacarsınlar. Düzgün makyaj üzə görə seçilən makyajdır. Makyajda dəbə də uyğunlaşmaq lazımdır. İkinci, düzgün makyajda çox keyfiyyətli, düzgün kosmetikalardan istifadə etmək lazımdır. Gün boyucu qalıcı, ağırlıq verməyən, göz ağır olarsa dodaq sadə olmalıdır və yaxud dodağa daha çox tünd boyalardan istifadə ediriksə gözü nisbətən sadə tutmalıyıq və yaxud bəzən gəlinlər cizgilərinin qabardılmasını istəyirlər. Məsələn, qaşları çox qalın istəyirlər, dodaqları çox qalın istəyirlər. Bu zaman onların cizgilərini nəzərə almaq lazımdır. Gəlinlər istəsə belə, ümumiyyətlə təkcə gəlinlərdən getmir, xanımlar istəsə belə, biz öz gözümüzün gördüyü qədər ilə işləməliyik. Əslində, gəlinlikdə vizajda həm dəb var, həm yoxdur. Yəni, tam deyə bilmərəm ki, bütün müştərilərə dəblə makyaj edirik. Bəzi xanımların xəyalında makyaj olur, bəzi xanımlar dəbə uyğun makyajlar seçirlər və biz də çalışırıq hər bir xanımın istəyinə uyğun hərəkət edirik. Son zamanlar parlaq göz kölgələri çox dəbdədir, gözün üstündə parlaq şimirli göz kölgələrindən istifadə edirik. Bu zaman dodaqları daha Newtonlardan istifadə edərək boyayırıq. Rəng olaraq qəhvəyi tonlar daha çox dəbdədir. Qış aylarında getdikcə qəhvəyi tonları daha çox üstünlük verirlər, bordo tonları daha çox üstünlük verirlər. Təbii ki, yay aylarında daha çox şaftalı tonları, çəhrayı tonlara daha çox üstünlük verirlər. Məsələn, bu yay mənim öz necə deyirlər repertuarımda qırmızı dodaq boyası çox üstünlük təşkil etdi. Gəlinlərimin əksəriyyəti qırmızı dodaq boyasını seçdi. Mən make-up dərsləri keçirəm. Azərbaycanımızın bütün bölgələrindən ustalar bizim dərslərimizə qatılırlar. Onlar da öz bildiklərini artırırlar. Həmçinin mən özüm xarici ölkələrə gedib özüm də daha böyük ustalardan make-up dərsləri alıram və özüm də xarici ölkələrin bəzilərində make-up dərsləri verirəm. Bizim də ölkəmizə həm seminarlara, həm bir iki günlük individual dərslərə xaricdən çox ustalar qatılmaqdadır. Ərəb vətəndaşları, İran vətəndaşları, Rusiya Federasiyasından qatılanlar olur, bir çox başqa ölkələrdən qatılan tələbələrimiz olur. Peşəkar vizajist necə olmalıdır? Peşəkar vizajist daima öz üzərində çalışmalıdır, öz bildiklərini daima artırmalıdır, daima məşq eləməlidir, sənətini sevməlidir, əsla bu işi pul xətrinə etməməlidir. Xanımlara məsləhətim odur ki, özlərini sevsinlər, öz cizgilərini sevsinlər, özlərini qulluq etməyə bacarsınlar, qulluqlarını yalnız bir gün bizim yanımıza gəldikləri gündə görməsinlər, evdə də üzlərinə qulluq etsinlər, özəl günlərində çox gözəl görsənsinlər, bunun üçün düzgün makyaj, düzgün saç seçsinlər, hətta düzgün geyim seçsinlər və bunun üçün mən xanımlarımızı Bakı şəhərində 28 mayda Səməd Vurğun bağının yanında yerləşən Orxideya Gözəllik Mərkəzimizdə gözləyirəm. Burada sizin xidmətinizdə bir-birindən bacarıqlı və savadlı ustalar mövcuddur. Daima öz üzərində çalışmalıdır, öz bildiklərini daima artırmalıdır, daima məşq eləməlidir
sənətini sevməlidir, əsla bu işi pul xətrinə etməməlidir. Xanımlara məsləhətim odur ki, özlərini sevsinlər, öz cizgilərini sevsinlər, özlərini qulluq etməyə bacarsınlar, qulluqlarını yalnız bir gün bizim yanımıza gəldikləri gündə görməsinlər, evdə də üzlərinə qulluq etsinlər, özəl günlərində çox gözəl görsənsinlər, bunun üçün düzgün makyaj, düzgün saç seçsinlər, hətta düzgün geyim seçsinlər və bunun üçün mən xanımlarımızı Bakı şəhərində 28 mayda Səməd Vurğun bağının yanında yerləşən Orxideya Gözəllik Mərkəzimizdə gözləyirəm. Burada sizin xidmətinizdə bir-birindən bacarıqlı və savadlı ustalar mövcuddur. Proktoloji xəstəliklərdən əziyyət çəkən xanımlar, bu sujet məhz sizin üçündür. Xəstəliyinizdən azad olmaq istəyirsinizsə, o zaman peşəkar ümumi cərrah proktoloq Dilarə Həsənovaya müraciət edə bilərsiniz. Dilarə Həsənova 2005-ci ildə Azərbaycan Tibb Universitetinin 1-ci müalicə profilaktika fakültəsini əla qiymətlərlə bitirib. 2005-2007-ci illər akademik Topçubaşov adına 3-cü cərrahi xəstəliklər kafedrasında klinik ordinatura kursu keçib. 2007-ci ildən hal-hazıra qədər akademik Topçubaşov adına 3-cü cərrahi xəstəliklər kafedrasında baş laborant vəzifəsində çalışır. 2011-ci ildə Modern Hospital klinikasında cərrahi şöbənin müdiri vəzifəsində çalışır. Türk Kolon və Rektum Cərrahiyyəsi Dərnəyinin və Türk Cərrahi Dərnəyinin üzvüdür. 2011-ci il ilin həkimi müsabiqəsində ilin cərrah proktoloqu adına layiq görülüb. Peşəkar həkim 2012 milli mükafatının qalib nominantıdır. Genə xəstəliklər olaraq babasildi, çatlardı, fistulalardı, düz bağırsağın iltihabı xəstəlikləri, yoğun bağırsağın iltihabı xəstəlikləri, büzdümün dermoid kisti, planidal sisti və eyni zamanda deməli, ən çox xanımlarda müşahidə olunan rektoseli problemidir. Deməli, xanımlarımız rektoseli problemindən daha çox müraciət olunur hal-hazırda və rektoseli ilə yanaşı olaraq düz bağırsaqda deməli problemlər özünü göstərmiş olur. Rektoseli deməli normada xanımlarımızda orqan yerləşməsini götürsək, çiçanaq orqanlarında arxadan önə doğru getdikdə düz bağırsaq, uşaqlıq yolu və sidi yaxarı yerləşmişdir. Normal olaraq deməli düz bağırsaqla uşaqlıq yolu arasında xüsusi əzələ təbəqəsi vardır ki, bu əzələ təbəqəsi bir bariyer rolunu oynayır və deməli düz bağırsağın uşaqlıq yoluna doğru qabarmasının qarşısını almış olur. Eyni zamanda da deməli
düz bağırsaqda evakuasiyanın, deməli kalın evakuasiyasının normal olmasına kömək göstərmiş olur. Doğuş zamanı və yaxud da ki, xroniki uzun müddətli qəvizlikdən əziyyət çəkən xanımlarımızda, eyni zamanda xroniki öskürəklə müşahidə olunan bronxial xəstələrdə, acil xəstəlikləri olan xanımlarda və deməli uşaqlıqdan qəvizlikdən əziyyət çəkən xanımlarımızda, deməli uzun müddət gücənmə nəticəsində və yaxud da ki, doğuş sırasında gücənmə nəticəsində bu əzələlərdə cırılma və yaxud da ki, soyulma baş verir ki, bu zamanda nə baş verir? Yəni doğuş sırasında təbii ki, bunu deməli doğum həkimləri görə bilmirlər. Əgər aralığın zədələnməsi varsa, dikişlər atılır. Lakin daxildən uşaqlıq yolu ilə düz bağırsaq arasında olan əzələlərin cırığı, deməli cırılması görsənmir. Tədricən zaman keçdikcə, zahlıq dövrü bitdikdən sonra və süd vermə dövrü qurtardıqda, təbii ki, xanımlarımızın hər birinin fikri ancaq körpəsində olur, özünün reabilitasiya dövründə olur doğuşdan sonra və çox da önəm vermirlər. Yəni qəbizliyin olmağına və yaxud da yaşada olan, deməli düz bağırsaqda olan problemlərə tədricən zaman keçdikcə, deməli o problemlər özünü biruzə verməyə başlayır. Hansı şikayətlərlə olur? Yəni o özünü göstərir. İlk zamanlarda xanımlarımızda normal boşalma demək hissiyatının olmamağı ilə özünü göstərir. Hansı ki tualet ehtiyacını həyata keçirir, ancaq hiss edir ki, bir də yəni ehtiyacı var tualetə getməyə. Eyni zamanda digər şikayətlər hansılardır? Xanımlarda cinsi əlaqə zamanı düz bağırsağa vuran ağrıların olması və yaxud da ki diskomfort hissiyatının əmələ gəlməsi və yaxud da qaz çıxarılması, yəni bu cinsi əlaqə zamanı. Eyni zamanda deməli böyük bayıra getdikdən sonra bir hardasa bir müddətdən sonra göynədici, yandırıcı bir hissiyatın olmağı. Həm uşaqlıq yolu hissiyasından, həm aralıq, həm düz bağırsaq, həm də ki hətta bu qarnın aşağı nahiyəsinə və deməli bel nahiyəsinə də vuran bir ağrılar olur. Təbii ki, bu erkən mərhələlərdə əgər müraciət olunursa, xanımlarımız deməli xüsusi kegil hərəkətləri var ki, kiçik çanağın əzələlərini möhkəmləndirən, aralıq əzələlərini möhkəmləndirən hərəkətlər fizioterapevtik bir üsuldur bunlar. Yəni məsləhət olunur ki, deməli xanımlarımız bu hərəkətlərdən istifadə etsinlər. Xüsusi kegil hərəkətləri xanımlarımız internetdən də araşdırsalar, yəni tapa bilərlər bu hərəkətləri. Uzanlı vəziyyətdə xanım öz çanağını deməli 45 dərəcə və yaxud 90 qaldırmaqla deməli tənəffüs hərəkətləri, xüsusi tənəffüs hərəkətləri yerinə yetirir və bunu bir neçə dəqiqə ərzində deməli həyata keçirir və yaxud da ki xanım heç uzanlı vəziyyətdə olmasa da belə gün ərzində bir neçə dəfə deməli aralıq və düz bağırsaq nahiyəsini içəri çəkməklə deməli bir neçə saniyə saxlayır və buraxmaqla və bir idman hərəkəti bir növ edərək deməli aşağı çanaq dib əzələlərini möhkəmləndirməklə profilaktik olaraq məşğul ola bilər. Bu xüsusən doğuşdan sonrakı dövrdə məsləhət olunur ki, yəni proses daha çox irəliləməsin. Eyni zamanda xüsusi deməli cihazlar vardır ki, deməli uşaqlıq yolu əzələlərini qüvvətləndirir bir deməli effekt göstərirlər. Bu cihazlar da bizdə deməli tətbiq olunur və bir neçə müddətdən sonra biz sifariş vermişik, o cihazlar bizə gələcəkdir. Bunu adətən kosmetologiyada daha çox istifadə edirlər. Hi-Fi deməli cavanlaşdırma üsulu adlandırılır. Biz onu deməli uşaqlıq yolunun da divarının möhkəmləndirilməsində tətbiq edəcəyik və effekti çox yüksəkdir. Təbii ki, xanım heç bir vaxt rektasil problemindən proktologa müraciət etmir. Və hətta ginekoloq baxışında dəfələrlə olmuş xanımlarımız da vardır ki, mənim bəzən ginekoloqlarımız qınayır, düzdür bu sözə görə. Yəni ki, onlar təyin edə bilmirlər rektasilin olmağını. Çünki bu müayinə bunu təyin eləmək üçün sırf düz bağırsaqdan müayinə aparılmalıdır ki, yəni o təyin olunsun rektasilin olmağı. Çünki vizual olaraq baxdıqda və yaxud uşaqlıq yoluna baxdıqda düzdür, genişlik təyin oluna bilər, ancaq rektasil problem olaraq görsənmir. Xanımlarımız bəzən deyir ki, mütləqdirmi yəni əməliyyat olunmaq? Təbii ki, dərəcədən asılı olaraq mütləqdir. Çünki ikinci dərəcədə əgər yenə qeyd edirəm, fizioterapevtik idman hərəkətlərlə bunu bərpa eləmək olursa, gələcəkdə yəni bu əzələləri heç bir cürə bərpa eləmək mümkün olmur. Ona görə də mütləq olaraq deməli cərrahi əməliyyatı təyin olunur. Əməliyyat özü ümumiyyətlə nədən ibarətdir? Pasiyent müraciət etdikdə deməli biz təbii ki, ilkin müayinədən keçiririk, manual müayinə aparılır, rektoskopik müayinə aparılır və əgər deməli rektasil problemi varsa xanımlarda bizim əməliyyatımızın adı gedir arxa kalparafiya, levator plastika, yəni levatorun bərpası plastik əməliyyatı. Əməliyyatımız praktiki olaraq qansız icra olunur və əməliyyat sırasında hər hansı bir travmatik bir işləm aparılmır. Sadəcə olaraq uşaqlıq yolunun arxa divarı, deməli tam olaraq sehliqcə soyulur. Aşağı alt hissəsində olan əzələ qatı tamamilə bərpa olunur və belə deyək, bir korset rolunu oynayır sanki bu və düz bağırsaq öz normal anatomik vəziyyətinə qaytarılır. Ön divarda isə bir növünlə plastik əməliyyat icra olunaraq uşaqlıq yolu doğmamışdan əvvəlki vəziyyətə və yaxud da rektasil olmamışdan əvvəlki vəziyyətə qaytarılır xanımlarda. Və
əməliyyatdan sonraki dövr, reabilitasiya dövrü orta hesabla 1 ay çəkir. Lakin 1 ay ərzində xəstə pasientimiz, yəni pastel rejimində olmamalı, yataq rejimində olmamalıdır. Təbii ki, deməli o gündəlik işlərini tədricən görə bilər bir həftə 10 gündən sonra. Sadəcə olaraq ağır fiziki işdən imtina etməlidir xanımlarımız, cinsi əlaqədən imtina etməlidir 1 ay ərzində və özünə sadəcə yaraya qulluq eləməlidir. Və 2 aydan sonra normal tamamilə həyatına, yəni qayıda bilər pasientimiz. Uzun müddətli bizim nəticələrimiz var. Yəni maşallah heç birində də ağırlaşma, hər hansı bir təkrarlanma ehtimalı yoxdur və pasientlərimizin belə razı qalmağı təbii ki, bizim də deməli qürurumuzdur. Biz fəxr edirik ki, yəni əməliyyatlarımız yaxşı, düzgün icra olunur, vaxtında pasientlərimiz aşkarlanır və ondan sonraki yaşamlarında da həyatlarını normal sağlam şəkildə davam elətdirirlər. Rəng palitrası ilə mükəmməl şəkildə işləyə bilən, istədiyiniz saç düzümü və rəngini uğurla həyata keçirən stilist Səkinə uzun illərdən sonra məhz Qadın Gülərsənin qonağı oldu. Səkinə Səlimova artıq 18 ildir ki, stilist kimi fəaliyyət göstərir. 4 il Türkiyədə stilist təhsili alıb. Daha sonra bacarığını Amsterdam və Xorvatiyada inkişaf etdirib. Onu fərqləndirən əsas cəhət odur ki, saça zədə vurmadan arzuladığınız saç boyasını və formasını həyata keçirdir. Dediyinə görə, öz qeyri-adi əl işləri ilə xanımların simasında gülüş yaradan zaman bütün yorğunluğu gedir. Mən də fikirləşirəm ki, xanımlar özlərinə biraz çox baxmalıdırlar. Təbii ki, bu ümumiyyətlə neçə ildə hamı bütün xanımlar çox baxımlılar. Amma düzgün qərar verməyən xanımlar var ki, baxımlı olmalıyam deyə bu ilin trendi budur və mənə yaraşmır. Mən bunu eləməliyəm, trenddir deyə. Yəni, hər bir xanım baxımlı olmaq üçün, dəyişmək üçün də özünə uyğun bir şeylər seçməlidir. Seçimləri düzgün olmayanda, yəni bu gözəllik vermir, sadəcə olaraq dəyişmiş və ona yaraşmamış bir şeylər etmiş olur. Hər bir xanımın bir zövqü var, məsəl üçün bir xanım qara saçı sevir, amma ona heç yaraşmır. Yəni biz onu o fikirdən daşındırmaq üçün, yəni bir stilist olaraq tam əminliklə biz onlara deməliyik ki, biz onlar bizdən əmin olmalıdır ki, bu mənə yaraşar, biz onları əmin eləməliyik. Yəni bizim profesional olmağımız ondan ibarət olar ki, biz onları daşındıraq o fikirdən. O xanıma yaraşmırsa, bu illərcə məsəl üçün qara rəngi qoyur və o xanıma yaraşmır. Bu trenddir deyə yox, sadəcə olaraq trenddən kənardır. Trendə heç uyğunlaşmır, xanım özünə qara rəngi seçib. Amma seçim düzgün deyil. Və bu ilin trendinə də uyğunlaşmaq istəyən zaman o qaradan da çıxa bilmir. Yəni düzgün rəng də seçilməlidir və o qaradan da biraz çıxmaq çətin olur. Necə ki biz bu günlərim xanımın qara saçlarından karamel rəngi boyadıq. Yanmadan, yəni artıq o rəngi keçid alanda biz saçı prob götürürük. Əgər açılarsa biz onu boyun götürürük. Qara kraskadan belə yanmadan, yıpranmadan saç qara kraskadan karamelə keçdik. Bu ilin də bildiyimizə görə qri tonlardır və bir neçə il bundan qabaq qri tonları mən dəbə saldım təbii ki. Amma bu xanımlar düzgün seçim etmədiklərinə görə birinə yaraşır, birinə yaraşmır. Məncə hamısına yaraşmadığına görə bu demək deyil ki, biz bacarmadıq bunu. Sadəcə olaraq o xanıma yaraşmadığı üçün yəni bəyənilməyə bilərdi. Amma bu xanım, hansı ki xanım seçim edir qri tonlarda, ona yaraşırsa bu demək deyil trenddir. Sadəcə olaraq bizdən məsləhət alıb, düzgün məsləhətlə o rəng edəndən sonra yəni ki, insan özünü onu yaraşdıra bilər və daşıya bilər. Və üz quruluşundan da çox şeylər asılıdır. Yəni, qri tonlar eləsinə var ki, çox yumru sifətlərsə, yumru üzdüsə, yəni ola bilər ki, o xanıma yaraşmasın. Biraz arıq, biraz necə deyim, üz quruluşunda yığcamlıq olanda daha qəşəng alır. Bəzi xanımların gözləri açıq rəngi olduğundan fikirləşirlər ki, tünd edəndə daha gözlər vurğulanır, amma səhvdir mənim fikrimcə. Üz rəngindən, göz rəngindən asılı deyil, sadəcə yaraşmaq var. Bugünkü xanımımızın da
göz rəngi çox açıqdır və o qara həmişə istifadə edirdi. Biz onu yəni karamel rənglərdə və üst tonu biraz qara buğday olduğu üçün o çox gözəl yaraşıb. Yəni bunu da siz görəcəksiniz, özünüz də qiymətləndirəcəksiniz. Və indiki dövrdə koloristlərimiz çoxdur. Başa düşürəm, yəni hamı kolorist adından istifadə edirlər. O demək deyil ki, kolorist yazılıbsa, sırf koloristliyi bacarır. Koloristliyi biraz dərin bir işdir, yəni dərin bir mövzudur. Mən fikirləşirəm ki, koloristliyi bacarmaq üçün yəni bizim xanımlar düzgün seçim edib, düzgün yerə yönəlməlidirlər, düzgün usta seçim etməlidirlər. Yəni, heç bir həmkarımı pisləmək istəmirəm, amma yəni daha bu kolorist adını daşımaq lazımdır. Və saçlar zədə aldıqdan sonra fikirləşirlər ki, botoks eləmək daha uyğundur və nəysə, yəni sadəcə olaraq onları nəmləndirmək lazımdır. Botoks falan hamısı yəni doğal bir saçlarda gedir. Bəzi botokslar var ki, indi bakım kimi də gedirlər. Və biz vurğulamaq istəyərdim ki, saç kəsimlərindən insanlara yaraşıb yaraşmadığını stilistlər qərar verməlidirlər. Çoxsu gəlir ki, indi baxanlar biləcək ki, mən müştərilərim ki, mən çolka kəsməyi çox sevmirəm. Sadəcə olaraq o çolka bəzilərinə yaraşır, bəzilərinə yaraşmır. Kimdəsə görüb bəyənirlər, gəlirlər ki, çolka kəs. İki gündən sonra yəni bundan fikirlərindən daşınırlar ki, bu mənə yaraşmır. Məncə düzgün seçim edib və doğru stilistə yönəlsələr, doğru qərar alsalar, onda yəni özlərinə nə yaraşacağını daha düzgün seçərlər. 21 illik təcrübəmdə çox zədəli saçlı xanımlar müraciət edirlər. Çox ustalara, yəni kolorist olaraq müraciət edib də zədəli saçla yanıma gəliblər. Və mən çox xahiş eləyərdim ki, yəni çox ustalar kolorist özlərinin adlarını qoyublar. Sadəcə olaraq onlar düzgün xanımlar düzgün seçimini eləsinlər koloristlərdə. Yəni peşəkarlara müraciət eləsinlər. Baxımlı olmağın ən vacib yollarından biri də idmanla məşğul olmaqdır. JV Fitness-də mütəmadi olaraq səbirlə, inamla məşq etsəz, arzuladığınız nəticəyə malik olacaqsınız. Fitnessdə doğru bilinən yanlışlar əslində sayısız hesabsızdır, yəni çoxdur bunlar. Biz onları düzəltmək üçün çalışırıq və dəfələrlə bunları qeyd edirik. İlk növbədə zalın seçimi, yəni doğru seçilmiş zal mütləq şəkildə bunu fikir verməlidirlər. Məsələn, gedirlər ancaq qaçış lentinə çıxırlar, velosiped sürürlər və yaxud da xizəkdən istifadə edirlər. Zalda əgər kardio alətləri varsa, bu onlar üçün kifayət edir və artıq baxmırlar digər alətlərə, trenajorlara, hansı ki onlara bunlar daha da vacibdir. Yəni, kardio alətləri ilə birgə fitnesi də mütləq şəkildə eləməlidirlər. Buna görə zalın seçimi də mütləq şəkildə baxılmalıdır. Yəni, zalı seçərkən trenajorların çoxluğuna, orada fərqliliyə, yəni eyni aparatdan fərqli cür istifadə edilməsinə, yəni bunlar kiçik nüanslardır, amma onların fiziki quruluşunun dəyişməyində çox böyük rol oynayır. Bunu ilk öncə bilməlidirlər. Geniş zal və trenajorları çox olan bir zal seçməlidirlər. İkinci bilinən yanlış, gəlib öz başına məşq eləmək. Yəni, istədikləri aparatda nə xoşlarına gəlir, eləşirlər orada. Ürəkləri hansını istəyir, necə istəyir, hansı sayda istəyir, hansı təkrarda istəyir, edirlər, dururlar, keçirlər.
ayaq məşqi ilə qol məşqini qarışdırırlar. Bir gün ərzində 6-7 dənə əzələ işləyirlər. Üstündən bir yarım saatlarını presə xərcləyirlər. Üstündən bir saatda kardio edirlər. Bu artıq yanlışdır. Yəni bu ümumiyyətlə məşqçinin nəzarəti altında olmalıdır. Söhbət professional məşqçidən gedir. Məşqçi nəzarət edir və onu düzgün yönləndirir, düzgün proqram verir və məşqini müəyyən müddət ərzində sıxışdırıb ona düzgün proqramı verir. Amma bunu gələn tələbə öz başına heç cürə bilə bilməz. Həvəskar bəzi tələbələr var, hansı ki 100 nəfərdən biri özü tək bilir, bacarır, oxuyur, edir. Amma bunlar hamıya aiddir, hamıya şamil edilə bilməz. Ona görə məşqçinin nəzarəti mütləq şəkildə olmalıdır, yönləndirilməsi olmalıdır. Gəlib uzun müddətli məşq edirlər, yəni səhər 12-də girirlər, axşam 6-da çıxırlar. Çox hərəkət edeyim, tez arıqlayım kimi yanlış miflərdir bunlar. Bunları eləməkləri qəti sürətdə yəni yanlışdır. Maksimum ən optimal variantı 1 saat yarımdan o yana keçməməlidir məşq müddəti. Yəni 90 dəqiqə. 90 dəqiqənin içərisində kardio da daxil edilməlidir, pres hərəkətləri daxil edilməlidir, fitness də daxil edilməlidir. Yəni bunu bacardıqları qədər templə məşq edərək bunu sığışdırıb bitirməlidirlər. Bir saat yarımı keçdikdən sonra mən artıq tələbəni zaldan çıxartmağa üstünü verirəm. Yəni əslində onlarda limitsizdir, yəni istədikləri vaxt girib çıxa bilər, amma məşqin nəzarəti yenə dediyim kimi olduğu kimi, olduğuna görə mən artıq onlara müəyyən limit qoyuram və filan saatdan filan saata qədər artıq onlar məşqlərini bitirməlidirlər. Gəlib qaçış lentindən çıxaraq eşofman geyinirlər, tez arıqlayım, bədəndən suyu tez çıxardım, yağı tez yandırım falan filan yanlışdır. Eşofman dəraltı suyu özünə çəkmədiyinə görə artıq dəraltı suyu geri dönüş edir bədənə və bədəndə ləkələr yarada bilir. Bunları xanımlar görmürlər, diqqət eləmirlər, amma bu mütləq şəkildə, yəni olacaq bir şeydir. Yəni bu mütləq şəkildə olacaq. Yəni buna diqqət eləməlidirlər və eşofmanın altından əgər geyinirlərsə də mütləq şəkildə pambıq mayka geyinməlidirlər, uzun qol və yaxud da heç olmasa bədəndəki suyu özünə həbs eləsin deyə, yəni özünə çəksin deyə. Biz məşq edərkən yağ yandırmağa gəlirik. Yəni bizə lazımdır dəraltı suyu çıxartmaqdır. Çünki bizim bədənimizin zaten 70% sudan ibarətdir. Bizə o mütləq şəkildə lazımdır. Biz dəraltı suyu çıxartdıq, əzələ itirdik, ətimizdən getdi, amma yağımız qalır. Bədən yenə də fiziki baxımdan, yəni görünüş baxımından, fiziki görünüş baxımından heç də gözəl görsənmir. Biz əslində yağı yandırıb bədəndəki bizim yəni əzələmizi, yəni ətimizi deyək, bizim əzələmiz elə ətimizdir. Onu bərkidib, möhkəmləndirib bədəni vizual görünüşdə, yəni gözəl görünmə sala bilərik. Yəni bu eşofman sayəsində heç cürə alınmır. Yəni bu bir yanlışdır ilk növbədə deyim. Bundan əlavə məşqdə su içməmək. Bəzi məşqçilər, bəzi fitness hallarında bunları qadağa qoyurlar tələbələrə, amma bu tamamilə yanlışdır. Su içmək mütləq şəkildə lazımdır. Çünki bədən öz 70%-li olan suyundan 2-3%-ini itirsə, artıq komaya düşür. Yəni bunu yenə deyirəm, bunu da heç kəs bilmir, amma buna da diqqət edilməlidir. Yəni hərəkətlər arasında heç olmasa bir stakan su içilməlidir. Yəni ümumiyyətlə məşq əsnasında, məşq müddəti boyunca, yəni 1 saat yarım müddətində minimum 1 litr su içilməlidir. Gündəlik lazım olan su miqdarından əlavə. Məsələn, gündəlik bir insan əgər öz kilosu başına 1 litr yarım içirsə, məşq edirsə həmin gün bu litr qalxır artıq 2 litr yarıma. Yəni məşq müddətində o 1 litri içilməlidir.
xanımlar mətbəxtə də özümüzə baxırıq. Nə qədər iş görsək də çalışırıq ki, manikürümüz pozulmasın. Mətbəx demişkən, bugün Kötanlı restoranının aşpazı bizə fərqli bir salat hazırlayacaq. Pişirmək üçün lazımdır birincisi diqqət, ikincisi zövqün olsun, üçüncüsü onu böyük sevgilə hazırlayarsan, mətbəxdə hazırlayarsan, hətta bütün ingredientlər elə olmalıdır ki, bir-birindən tutuşsun və hətta ola bütün yeməklər zövqünə hazırlanan bir salatlardır, yeməklərdir, ondan sonra da gözəl də çıxır da. Yeməyi yola vermək olmaz. Yeməyi gərək, əvvəlcədən mən yenə deyirəm, ingredientlər bir-birinə tutuşmalıdır. Onu zövqünə hazırlanmalıdır. Onu diqqətlə hazırlanmalısan. Hətta bizim elə bir xanımlarımız var. Bacarmasa da, yenə də soruşurlar, maraqlanırlar. Böyük və ümumiyyətlə mən kömək edirəm. Yeməyə dadını qaçırdan odur ki, əvvəlcədən baş doğruluq eləməyəsin. Onu elə yeməkləri elə hazırlayasan ki, hamısı normalda ingredientlər qatılsın. Çünki normaldan biraz çox olsa, ümumiyyətlə bu heç bir yeməklə düzgün hazırlanmaz. Bilirsiniz, mən heç nə deyə bilmənəm, amma ki, var bizdə kişilərimiz də yaxşı pişirirlər, qadınlarımız da gözəl pişirirlər. Amma mən deyim sizə və inandırım sizə, kişilər ola bilər, amma qadınlarımız daha zəngin bilirlər bütün menyularımızı, salatlarımızı, yeməklərimizi və üstəlik ola bilər ki, məsələn, kebabdan yaxşı, gözəl pişirsinlər, məsələn, deyim, isti yeməklərdən ola bilər, amma qadınlara çata bilməz də. Qadınlar çünki gündə hazırlayırlar salatları, məsələn, isti yeməkləri, onlar daimi bunları eləyirlər və onlar həqiqətən kişilərimiz qadınlarımızdan daha çox güclü ola bilməzlər. Qadınlarımızın zövqüsü var, ağzın dadları var və sizə deyim ki, hətta qadınlarımız istədiyilə elə bir istəklə hazırlayırlar, məhəbbətlə hazırlayırlar, ürəklə hazırlayırlar. Amma bizim bəzi kişilərimiz var ki, həqiqətən biraz balaca başsoğluq eləyirlər. Amma qadınlarınız daha güclüdür, daha da əllərində dadı var və gözəl də hər şey də alınır. Belə qadınlarınız var ki, həqiqətən elə qəşəng kebablar hazırlayırlar. Mən sizə deyim ki, inandırım ki, elə qəşəng hazırlayırlar ki, elə bir kebablar yoxdur ki, məsələn, elə qadınlarınız var ki, bilməsinlər. Həm də onların əl tamları daha gözəl çıxır, gözəl dadlı çıxır. Sizə bir günləri dadlı Kötanlı salatı hazırladım. Kötanlı salatımız vitaminlə zəngindir. Nə üçün zəngindir? Sizə izah edəcəm indi. Ora qatılır tərxun, reyhan, canı əti, xiyar, pomidor və kağı və rəngli balqar biberləri. Kötanlı salatının xüsusi sousu var. Onun tərkibinə zeytun yağı, limon və xardal və reyhan qatılır. Siz kötanlı salatını evdə hazırlaya bilərsiniz. O qədər də çətin salat deyil. Çox vitaminlidir. Hətta uşaqlarımız da bunu bəyənəcək və evdə diyetə saxlayanlar da bunu bəyənəcək. Hətta mən sizə deyim ki, adam var ki, çox üstünlük göyə verir, məsələn, göyərtiyə verir. Buyurun, məsləhət eləyirəm. Deməli, kötanlı salatına can əti qatılır və fərqli olaraq digər salatlarla o qızarılır və can ətinin tərkibinə sarımsaq, duz, istiyod vurulur və ona qızardıb və salata əlavə edirik. Xanımlar, siz kötanlı salatını əgər hazırlaya bilmirsinizsə,
Buyurun, gəlin Kötanlı restoranına. Biz sizin üçün hazırlayarıq. Bir çox xanımlar onu centlmen biri kimi tanıyır. Maraqlıdır, görəsən, Rəvan xanımlar haqqında nə düşünür? Yoxluğuna alışıram, yaram sağalır. Zaman dərdlərimə bir sığal çəkir. Qadınlar, ilk növbədə qadın bizi dünyaya gətirən qadındır. Yəni, o da bir anadır. Qadınlar ilk növbədə sevgi. Yəni, onlara diqqət əsas. Başqa nə istəyir ki? O sevgi, diqqət, hörmət ailədə. Ümumiyyətlə, bilirsiniz, siz bu alın yazısıdır. Yəni, heç kim deyə bilməz ki, səhər başıma nə gələcək. Mənim də həyatım belə qurulubdur indi. Düzdür, çoxları bu işdə mənim günahlandırır. Ümumi götürəndə elə bir günahım yoxdur. Yəni, sadəcə alın yazısına bağlayıram və düşünürəm ki, bundan sonra hər şey yaxşı olacaq. Deməzdim ki, başa düşə bilmədilər, başa düşə bilirdilər. Ola bilsin, qarşılıqlı şəkildə. Bizim işimiz çox çətin işdir. Yəni, biz səhər çıxırıq, axşam gəlirik, gəlmirik, günlərdən gəlmirik. Yəni, ola bilsin, anlaşılmamazlıq olub, yəni, o da bu həyatla razılaşmıb da deyib ki, yəni, dəqiqliyi mən biləm, amma mən sizə deyəcəm, ola bilsin. İndi, yəni, mən evə gəlmədiyim üçün işlərimlə bağlı bizdə alınmadı. Yəni, deyib ki, mən belə götürə bilmərəm. Ya işi atmalısan, mən də atsa edin, necə edin, axı, mənim bir dənə sənətim vardı, o da ifaçılıq. İlk öncə baş verməməli idi. Baş verdisə, ümumiyyətlə, günahkar özümü də görürəm. Baş verməməlidir. Yəni, o deyirlər, məsələn, bu olmalıydı. Olmalıydı, bayaq kamera arxasında da bu söhbəti elədik biz bir neçə dəqiqə. Olmalıydı, yoxdur. Yəni, çalışmamalsan ki, olmasın. Elə şeylər var ki, insan əlinin hər şeydən üzərində bilir ki, deyir ki, bu olmalıydı onsuz da. Yəni, sən onu elə bilərsən ki, olmasın. Ona görə də oldu, amma olmamalıydı. Həyatımda məsələn, bir işi görərəmsə, hansısa bir uğursuzluq olar ki, o artıq kəşk idi. Kəşk ki, bu işi görməzdim, kəşk ki, ora getməzdim, kəşk ki, onu görməzdim, kəşk ki, görüşməzdim. Kəşkilər o qədərdir ki. Hətta efirlə bağlı, gedirsən hansısa bir efirə, deyirsən, kəşk ki, heç bura gəlməzdim. Kəşk ki, ümumiyyətlə, hər şey belə olmazdı, yaxşı olardı, yaxşı ola bilərdi. Mən hər şeyi dözən, yəni, zarafat, çıl olmağım da, zarafatım da var, gülməyim də var, ciddiliyim də var. Amma ümumiyyətlə, söhbət xanımdan getmir. Elə dosta xəyanəti də heç vaxt bağışlamaq olmur. Əgər bir xanım xəyanət elədirsə, o həmişə eləyəcək. Həmişə eləməsə də belə, bir müddət sonra gənd eləyəcək. İstər dost. Yəni, xəyanəti heç vaxt bağışlamaq. O söz var ki, qadın gərək elə olmalıdır ki, kişi ona xəyanət eləməsin. Mən bu sözünə razı deyiləm. Elə kişilər var ki, elə necə olsun bu xəyanət eləyəcək, onu artıq onun canında. Bu xəyanət hissi. Ümumiyyətlə, özümü götürsək, mən indi durub deməyəcəm ki, mən xəyanət eləmişəm. Mən heç vaxt eləməmişəm. Yalan belə danışdım, bunu sizə deməliyəm. Mənim heç vaxt xəyanətim olmur. Bunu belə qəbul edin. Sadəcə olaraq, kişini bağışlamaq olar. Yəni, bizdə dədə-babadan var da bu ki, bu kişidir. Amma qadın olmaz. Bilirsiniz, niyə olmaz? Bax, qadın var ki, yəni, yoldaşı üzr istəyirəm, içki audəçisidir. Amma elə
yani namusla oturur evindeki yoldaşın yolun gözü. Hətta yoldaşı gəlir bloka kimi başını qoyur içkidən blokda yatır, onu sürüb evinə salır ki, qonşular görməsin, biz bir abır olmayıq. Bax belə qeyrətli qadınlarımız da var. Mən ümumiyyətlə mahnılarıma fikir versəz, oradakı sözlər var. Tənhayam. Kimlər bilir nələr çəkdim. Kimlər bilir nələr çəkdim. Ömür boyu səni sevdim. Dünya qədər tənhayam mən. Tək səninəm, səninəm mən. Artıq düşündüklərimi dedim də sizə mahnılarımı. İndi yalnızam, indi tənhayam. Özüm-özümə unut desəm də səni, hər an yağacaq bulut kimi. Kimlər bilir nələr çəkdim, ömrüm boyu sənsə. Ümumiyyətlə də, yəni, həyatımı oxuyuram mahnılarımda. Heç onu demək lazım deyil, mahnılarıma qulaqsız biləcəksin, nə düşünürəm. Ümumiyyətlə, həyatda insan üçün ən dəyərli şey can sağlığıdır. Bax, görürsünüz, hər şeyim var, amma canın bir yeri ağrıyanda o hər şeyindən keçməyə razırsan ki, mənim heç adam ağrılamasın, sağlam olum. Mən düşünürəm ki, can sağlığından yaxşı heç bir şey yoxdur insan üçün. Canın sağlığıdır. Kişi gizlində o qədər ağlayır ki, arvatdan da çox ağlayır. Niyə ağlamır? Kişi də insandır da. Yəni, kişi sadəcə olaraq öz qürurundan sığışdırıb kimisə yanında ağlamaz. O ağlayara yaxın dostunun yanında dərdin bölüşüb ağlaya bilər. Amma ümumiyyətlə, camiyədə otursun kimlərinsə ağlasın, onu kişidən görə bilməz. O, orada kişi güclüdür. Amma təkliyə çəkiləndə bəlkə də elə ağlayar ki, heç qadın elə ağlaya bilməz. Çalışıram elə görsəm, mən pozitiv. Bizim işimiz onu tələb edir də. Biz, bilirsiniz, mən toya elşənliyinə gedirəm, durub ağlaya-ağlaya camahtın toyunu idarə etməli deyiləm ki, yəni çalışıram özümü gülüm, elə şən göstərim, amma elə anlar olur ki, təkliyə qalanda da qapanıram yəni özümə, yəni fikirləşirəm necə olacaq, nətər olacaq. Düşünürəm ki, yaxşı olacaq. Xoşbəxtliyi gördüyüm şeylər hal-hazırda yoxdur axı. Xoşbəxtlik ailədir. Ailədir. Düzdür, anam, atam əlbəttə ki, böyük xoşbəxtçilikdir mənim üçün. Yəni tam xoşbəxtçilik ailə, ana, ata, sevdiyin insanların ətrafında olmalıdır. Mənim üçün pul önəmli deyil. Həqiqətən deyil. Həyatda əsas məqsədim öz işim, sırf öz işimlə bağlıdır. Yəni, ümumiyyətlə, insan bir məqsəd qoyursa qarşısına ona çatır. Yəni, bir məqsəd qoyursansa, mən bu yerə gedib çatmalıyam və çatırsam, mən onu özümdən götürürəm, mən bilirəm də. Əsas məqsədlərimdən biri yenə də yeni mahnılar, daha da zirvələr. İstəyirəm öz işimdə birinci yox, birincilərdən olum da, yəni həmişə belə olur, həmişə çalışmışam. Düzdür, mən son 5-6 ildə yəni öz mahnılarımdan sevim. Mən çox 12-13 ildir artıq səhnədəyəm. Amma bu son 5-6 ildə tapmışam janrımı, oxu tərzimi, aranjmanlarımı sırf dəyişdirdim. Bunu da məqsəd qoydum, qarşıma elədim. Və indən belə də başqa-başqa məqsədlərim var. Qadın gülərsə, adamın anası güləndə nə olur? Ana öz üzvə gülür, necə olursan? Adam elə bil ki, dünyanı verirlər sənə. Ana da bir qadındır. Qadınlarımız həmişə gülsün, həmişə sevinsin. Bu da ailədə kişilərdən çox asılıdır. Ümumiyyətlə, ailədən çox asılıdır. Qadın bir daha vurğuluyuram, bir anadır. Bizi dünyaya gətirən bir anadır. Bizim öz qızlarımız səhərin, yəni illər sonra keçəcək və qadın ana olacaqlar. Ümumiyyətlə, həmişə kimisə xətrinə deyəndə özünkilər birinci fikirləşməlisən. Qadın gülərsə hər şey yaxşı olur. Tənhalıq yaman dərddir. Sən gəl ki, sənsizlik gedən artıq tükəndim, bitdim. Can qoyma cismin tərk edə, dərdin qızar bitməz ki. Qara bulut başdan itməz ki, günüm ömrüm buna yetməz ki. Hansı xanım istəməz ki, gözəl görsənməsin? Baxımlı olmaq xanımların özgüvənini artıraraq, xoşbəxt yaşamaqları üçün səbəb olan əsas gerçəkdir. Çəkilişə göstərdiyi köməkliyə və qonaqpərvərliyinə görə Kötanlı restoranına öz təşəkkürümü bildirirəm. Böyük və qocaman şərqin zövqlü dizaynı. Dadlı, maraqlı mətbəxi. Və ecazkar musiqisi ilə Kötanlı, sehirli bir sənət əsəridir. Burada
yolunda Azərbaycanın hər güşəsindən olan təkrarsız ləzzətlərlə qonaqlıqlar, ailəvi və işgüzar görüşlər ziyafətə çevriləcək. Kötanlı, süfrədə incə sənət. Saçıma və makyajıma görə isə peşəkarların bir arada toplaşdığı Canan Beauty Center-dan Lalə xanıma çox sağ olun deyirəm. Qoy sənin gülüşün dünyanı dəyişsin. İmkan vermə ki, dünya sənin gülüşünü dəyişə bilsin. Odur ki, gəlin pozitiv olaq, əziz xanımlar. Biz özümüzə baxaq ki, əks cinsin nümayəndələri də bizə baxsın. Gecəniz xeyrə qalsın.